Rahat bir yerde eğleşerek gözümüzü yumup ve hayallerimize doğru iti adımlarla adımlayalım. İrəli, uğurlara doğru adımlayıram. Mən bacarıqlıyam. Mən varam. Mən bu dünyada bu dünyaya gəlmiş alim varlıq. Həyatım, yaşamım, yaşam tərzim öz əlimdədir. Mən bütün gözəlliklərə layiqəm. Qarşımda bütün imkanlar asanlıqla açılır. Bütün qapılar üzümə açılır. Əlimi atdığım hər bir yerdə uğur qazanıram. Başladığım hər bir işdə irəli gedirəm. Çətinliklərin öhdəsindən rahatlıqla gəlirəm. Mən bacarıqlıyam. Mən bu dünyaya gəlmiş ali varlıqam. Mən qadınam. Hansı ki, bir çox işin öhdəsindən gələ bilirəm. Anayam, bacıyam, yoldaşam, ətrafıma gözəl enerji saçan pozitiv insanam. Gözlərim gülür, qəlbim gülür. Yaşadığım həyatı çox sevirəm. Sağlamlığım var. Gözəl ailəm var. Yetəri qədər. Xərclərimdən də artıq olan gəlirlərim var. Varam. Yaşayıram. Yaşadıram. Gözəl anlarla dolu xoşbəxt həyatım var. Günlərim bir-birindən gözəl keçir. Ürəyimin istədiyi qədər, istədiyim kimi və istədiyim yerə xərcləyəcək qədər pulum var. Ətrafımda gözəl qəlbli insanlar var. Yaşam tərzimi hər zaman xoşa doğru seçirəm. Seçdiyim yaşam tərzi tam mənə layiqdir. Özümü bütün gözəlliklərə layiq bilirəm. Mən varam. Mən bu dünyaya gəlmiş ali varlığam. Mən qadınam. Güclüyəm, bacarıqlıyam, cəsarətliyəm. Bütün qorxularımın öhdəsindən gəl biləcək bir gücə malikəm. Düşüncələrimlə həyatımı gözəl formada idarə edirəm. Mən gözəl yaşamı, gözəl həyatı, varlı həyatı, bolluq və bərəkət dolu həyatı seçirəm. Yaşamım, yaşam tərzim öz əlimdədir. Yaşam tərzim mənə bağlıdır, düşüncələrimə bağlıdır.